Tanınmış ilahiyatçı Hacı Şahin'in ölümünden bir il ötür. Bugün onu sevən herkes din xadiminin məzarını ziyaret edib, ruhuna dualar oxuyublar. Yaxınları isə Hacı Şahin'le bağlı xatirələrini bölüşüb. Onlar ikizler, Elçin biraz dəcəl olur, ama özü çok sakit adam. Nümunəvi uşağı olur, uşağılığından nümunəvi olur. Çalışıb ki, həmişə hamının şəhərinə, xeyrinə yaxın olsun. Öz köməyini yerinə yetirsin. Onun arzuları çox idi. Hələ çox xalqı xidmət edəcək. Yoxluğu göstərir öz yerinə. Heç kəs Hacının yerini heç kəsə verə bilməzdi. Onsuz boşluq çox böyük boşluqdur. Onu doldurmaq çətindir, çox çətindir. Çətin də öyle mümkündür. Hamı onu sevənlər onu ziyarət edir. Bir misal var. Bir var evdən getdi, bir var eldən getdi. Hacı Şahin eldən getdi. O böyük bir alim idi. Allah ona qanı qanı rəhmət eləsin. Əlaqəm tam olmayıb Hacı Şahinlə. Amma belə yəni böyüklərdən, alimlərimizdən videolarına baxıb nəsihət götürürdü. Neçə nəfər ona görə dinə gəlmiş şəxs. Tanınmış din xadimi Hacı Şahin Həsənlinin ölümündən artıq bir il keçib. Keçən ilin bu vaxtı 2023-cü il martın 2-sində dünyasını dəyişən Hacı Şahin Həsənlinin məzarı başında izdiham müşahidə olunur.